Göygöl Suvarma Sistemleri İdarəsi tərəfindən Göygöl rayonunda əkilən kənd təsərrüfatı təyinatlı bitkilərin suvarılması davam edir. Bu məqsədlə rayon ərazisində meliorativ tədbirlər uğurla həyata keçirilir. Torpaqların suvarma suyu ilə təminatı üçün 5 mənbədən, Kürək çaydan, Gəncə çaydan, Qoşqar çaydan, mənbəyini Şəmkirçay gölündən götürən sağ sahil kanal vasitəsilə ötürülən suvarma suyundan və 296 ədəd subartezyan quyusundan istifadə olunur. Hazırda hər biri saz vəziyyətdə olan subartezyan quyuları əhatəsində olan əkin sahələrinin suvarılmasına təmin edir. İdarənin balansında olan 10 ədəd nasos stansiyası isə 1300 hektara yaxın torpaq sahəsinin suvarılmasına xidmət edir. Göygöl Suvarma Sistemləri İdarəsinin balansında 296 ədəd subartezyan quyusu fəaliyyət göstərir. Həmin subartezyan quyularının suvarma əhatəsində 5820 hektar əkin sahəsi mövcuddur. Əkin sahələrinin suvarılmasını təmin etmək üçün il ərzində 248 ədəd suvarsan quyularının nasosları təmir edilərək quyulara quraşdırılmışdır. Əlavə olaraq 21 ədəd suvarsan quyularının nasosları təmirə yaramadığı üçün cəmiyyətdən ayrılmış yeni təzə nasos aqregatları quraşdırılaraq quyuların işləcimləri bərpa edilmişdir. Əlavə olaraq bildirim ki, ölkə rəhbərimizin sərəncamına uyğun olaraq 5 ədəd subarsan quyuları vurulmuşdur ki, bunun da nəticəsi olaraq 122 hektar əkin sahəsinin suvarma suyuna olan təminatı yaxşılaşdırılmışdır. Həmin quyulardan Balçılı kəndində 1 ədəd, Quşqara kəndində 2 ədəd, Səmətli qəzəbəsində 1 ədəd, Nadir kəndində 1 ədəd subarsan quyuları vurularaq fermerlərin və su istehlakçılarının istifadəsinə verilmişdir. 2022-ci ildə kanal və arxların lildən təmizlənməsi üzrə əl əməyi ilə və maşın mexanizmlərlə 685 min kubmetr həcmində təmizlənmə işləri görülüb. İdarə üzrə 35 ədəd hidrotexniki qurğu, 21 ədəd hidropost cari təmir edilib. Həmçinin beton kanallarda 4 kilometrədək məsafədə cari təmir işləri görülərək başa çatdırılıb. Əsaslı təmir planına uyğun olaraq Xanlar kanalının bir hissəsi beton üzlüyü alınıb və işlər bugün də davam etdirilir. Bütün bunların nəticəsi olaraq suvarma suyunun əkin sahələrinə çatdırılmasında itkilərin qarşısı alınıb. Kanallar vasitəsilə ötürülən suvarma suyunun itkisiz və qısa zaman kəsiyində əkin sahələrinə çatdırılması təmin edilib. Suvarma suyu ilə yanaşı idarə tərəfindən rayon ərazisində sel sularından mühafizə tədbirlərinin həyata keçirilməsi sahəsində də müvafiq işlər görülür. Üzərində dayandığımız platina qurğusu əsas su qurğusu olaraq sağ və sol tərəflərdə yerləşən Ərəbli və Xanar kanallarına suyun verilməsini təmin edən bir qurğudur. İndi gördüyünüz kimi çayda suyun az olması ilə əlaqədar olaraq suyu bir istiqamətdə Ərəbli kanalına ötürülür. Su gürsülü olan vaxtında bu su qurğusu vasitəsilə həm Xanar kanalına, həm Ərəbli kanalına suvarma suyu ötürülür. Ərəbli kanalı 25-16 km uzunluğunda olmaqla 960 hektar əkin sahəsinin suvarılmasına xidmət edir. Qeyd edək ki, Göygöl Suvarma Sistemləri İdarəsi Göygöl rayonu ərazisində 1260 hektar və Gəncə şəhər ərazisində 2590 hektar olmaqla ümumilikdə 15210 hektar əkin sahəsinin suvarılmasına xidmət edir.